Sonra rayon 20 sahili Türkiye'de Kəs kitabxanasının kitabxanatçısı Umudova Məhlubə. Bugün mən sizlere xalq yazıcısı Əli Vəliyevin 120 illik münasibetiyle həyat ve yazılığından kısa məlumat verəcəm. Əli Vəliyev uzun illerden bəri bir əlində qələm tutmuş, gözəl, səmimi, dolğun əsərlər yaratmış. Bir əli ilə də ədəbiyyatda yeni gələn gənclərin qolundan tutub qaldırmışdır. Əli Vəliyevin yaradıcılığı müasirlikdən ilham alır. Dövrümüzün adamlarının mənəvi həyatı. Tələbləri, ehtiyacları, onların xarakterində əmələ gələn yeni gözəl keyfiyyətləri ədibi daim düşündürür, maraqlandırır. Həyatda çox müsbət və işıqlı hadisələrə meyl edən, müsbət qəhrəmanlar yaratmağa can atan yazıcı çətinlikləri göstərməyi də yaddan çıxarmır. Onun sədaqətli, işgüzar, fədakar müsbət qəhrəmanları ədalətsizliklə mübarizədə imtahandan çıxır, öz gözəl səhifələri ilə parlayır. Yazıcı ictimai həyatdakı ziddiyyətlərdən bəzən faciə ilə nəticələnən gərgin ictimai konfliktlərdən qaçınır. Həyatı da insan xarakterlərini mürəkkəbliyi və tədadları ilə göstərməyə çalışır. Əli Vəliyevin yarım əsrə yaxın zəngin yazıcılıq və jurnalistik fəaliyyəti ədəbiyyatda xəlqliyin gözəl nümunəsidir. Onun əsərləri həmişə dövrlə, zamanla xalqımızın qarşısında duran vacib məsələlərlə səslənmişdir. Hadisələrin önündə getməyə çalışan, həyatın nəbzini əlindən buraxmayan yazıcı öz əsərləri ilə oxucuların estetik tərbiyəsində əhəmiyyətli rol oynamışdır. Biz bugün Əli Vəliyevin ədəbiyyatımıza verdiyi gözəl romanlara, ədəbiyyatımızı zənginləşdirən gözəl və sadə dillə, ideallığa fikir və qiymət verməliyik. Onu təsdiq etməliyik ki, Əli Vəliyevin yaradıcılığı romanlar, povestlər, hikayələr, bədii oçeklər Azərbaycan ədəbiyyatında şərəfli bir nəslin ədəbiyyatımızın ilk nümunələrinin mənəvi sərvətidir. Əli Vəliyev 1901-ci il fevralın 27-sində Zəngəzur mahalının Ağudi kəndində anadan olmuşdur. 1923-cü ildə Şuşa Firqə Məktəbinə daxil olmuşdur. Şuşa Firqə Məktəbindən sonra Bakı Mərkəzi Firqə Məktəbində mühasirəçilər qrupunda təhsilini davam etdirmişdir. 1933-1934-cü illərdə Şərq Qapısı qəzetinin redaktoru vəzifəsində çalışmışdır. 1945-50-ci illərdə Komünist qəzetinin məsul redaktoru vəzifəsində çalışmışdır. 1954-cü ildə Mirzə Fətəli Axundov adına Respublika Dövlət Mükafatına layiq görülmüşdür. 1954-59-cu illərdə Azərbaycan Jurnalının məsul redaktoru vəzifəsində çalışmışdır. Əli Vəliyev 2 fevral 1983-cü ildə Bakı şəhərində vəfat etmişdir.